Allahümme sallar ala Muhammed ve ali Muhammed. Euzu billah mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Ve bihi nesta'in innehu khayrun nasirin ve mu'in ve sallallahu ala rasulih el amin. Rabbi şrah li sadri ve yessir li emri ve hlul ugdeten min lisani yefkahu kavli. Bəhəkk-i Fatimə və Əbiha və Bəğliha və Bəniha və Sirr-il Müstəv Dərifiha. Allahümmə sallar ələ Muhammed və Ali Muhammed və Rəccil Fərəcəhum. Qur'an-ı Kerimdə Mütəalallah 20 dəfə Ya Eyyühən Nas insanları insan adıyla çağırıb. Müraciətdə Ya Eyyühən Nas ünvanı ilə insanlara məsuliyyət təklif eləyib. Onların 19-u Allahın öz dilindəndir, biri də Həzrəti Davud və Süleymanın qissəsində olan başqa bir dildə. Mütəala Allah 19 dəfə insanlara öz dilində Ya Eyyühən Nas müraciət eləyib. Öz yaradılışın, İnsanların boynuna nə məsuliyyət, nə təkliflər qoyub. Allah lütf eləsə, Allah tofiqin üstümüzdən çəkməsə, biz həmən o müraciətlərin çalışdığımız qədər bir neçəsini siz əzizlərin nəzərinə çatdıracaq. Mütəala Allah bu mübarək ayəni, bu kəlməni Hucurat surəsinin 13-cü ayəsində də qeyd eləyir, nazir eləyir Peyğəmbərə. Ya eyyuhən nas, inna xələqnakum min zəkərin əv unsa. Mütəala Allah, insana insan deyə müraciət eləyir, bu məxluqa insan adı verir və onun yaradılışından bəhs eləyir. Ya eyyuhən nas, inna xələqnakum min zəkərin əv unsa. Ey insan, ya eyyühən nas, ey insan, həqiqətən biz sizi bir kişi və bir qadından xəlq elədik. Və cəəlnakum şuubən və qəba ilə. Biz sizi məntəqələrə və qəbilələrə böldük. Nə məqsədə? Litəarəfu. Buna xatir ki, siz bir-birinizi tanıyasınız. Amma sizin hansı məntəqədə olmağınız, hansı qəbilədən olmağınız, sizin əhmiyyətinizə nə artım verər, üstünlük gətirər, nə sizin dəyərinizdən aşağı salar, heç biri. İnnə əkrəməkum indəllahi ətqakum. O məntəqələrdə, o kəndlərdə, o qəbilələrdə, o rayonlarda fərq eləməz, hər hansı bir yerlərdə yaşamaq. Kimlər kimin nəslindəndir, kimlər kimin tayfasındandır, kimlər hansı nəslin nümayəndəsidirlər, kimlər kimin övladlarıdır. Bunların heç biri mühüm deyil. İnnə əkrəməkum indəllahi ətqakum. Allah yanında sizin hörmətiniz Allahın əmrlərinə riayət eləyənlərinizdir, təqvalı olanlarınızdır. İlahi əmrlərlə yaşayanlarınız Allah yanında hörmətlidirlər. İnnəllaha alimun xəbir. Həqiqətən Allah hər şeydən xəbərdar olan və hər şeydən agah olan Allahdır. Allah hər şeydən alimdir, yəni xəbərdardır. Hər şeyi bilir və hər şeydən də xəbəri var. Baxın, Mütəala Allah bu ayədə insanın yaradılışında dəyərin sərgiləyir və insanlara dəyər veriləcək yolu təqdim eləyir. Heç kəsin həqqi yoxdur. Bu meyyardan başqa meyyarla insanlara dəyərə qail, insanlar barəsində dəyərə qail olalar. İnsana dəyər qail olmağı Hucurat surəsinin 13-cü ayəsində Mütəala Allah bizə müraciət eləyib. İnsan adında biz məxluqlara deyib, İnnə əkrəməkum indəllahi ətqakum. Sizin hörmətdiniz, sizin dəyərliniz, sizin Allah yanında qiymətdiniz Allahın əmrlərinə İtaət eləyənləriniz, yəni təqvalılarınızdır. Başqa bir ölçü ilə heç kəsə qiymət vermək olmaz. İnsanlar gərək həyatında
qiymətli insanları və qiymətsizləri gərək bu ölçü ilə, bu meyyarla təyin edirlər. Bundan başqa bütün ölçülər səhv ölçəcəklər. Bundan başqa bütün çəkilər səhv göstərəcəklər. İnsan bazarda görürsən, biri, bir dənə hər hansı bir tacir 5 kilodan 5 qram aşağı vuranda o səni narahat edir ki, çəkidə məni aldadıb. Adi məsələn, bir dənə vəsail üçün çəkidə bir neçə qramın 100 qram kəm olması səni narahat edir. Çünki səhv çəkib, səni aldadıb. Gələ insan özü öz həyatında, insanlığın ölçüsündə, özü öz çəkisində özün aldada. Bu gör insana nə qədər təsir eləyər. Bu gör Allahı nə qədər qəmli eləyər. Bu gör Peyğəmbəri nə qədər incidər. Bu gör insanlığa dəyər verənlərə nə qədər qəm-qüssə yük olar. Yarım kilo vəsaildən kəm gəlsə, durursan neçə kilometri qət edirsən, qayıdırsan, gedirsən aldığın ünvana, hələ bir birdən həya eləməsə insan görürsən, tənqiddən sonra təhqirə də keçir. Cəmaat içində onu ədalətsiz biri kimi təqdim eləyir, heç kəsin ondan daha alver eləməsin kimi təqdim eləyir. Bunların hamısının səbəbi nədən ibarətdir? Bu, bunu çəkidə alladıb. İndi gələk insan həyatında, insanlığın çəkisində insan özü-özün allada. Gör, bu nə qədər qınanan, gör, bu nə qədər tənqidə layiq olan, gör, bu nə qədər pis hesablana bilər. Quran deyir, hansı nəsildənsiz, hansı tayfadansız, hansı məntəqədənsiz, hansı şəhərdənsiz, kimin nəslindənsiz, nə qədər maddiyyatınız var, imkanatınız nə həddədir, miniyiniz necədir, evləriniz necədir, oturub durduqlarınız necədir, bunlar şərt deyil. Şərt olan budur ki, əlbəttə oturub durmaqların barəsində rivayətlərimiz çoxdur ya, şərt budur ki, inna əkrəməkum indəllahi ətqakum. Dəyər Allah yanında yalnız və yalnız təqvalı olmağın şərtidir. Allahın əmrləri ilə yaşamağın şərtidir. Allahın qanunlarına baş əyməyin şərtidir. Həzrət Peyğəmbər Məkkə o zaman ki, fəth oldu, dedi ki, əzan verin. Əzan, Bilal çıxdı, bir dənə əzan verdi. Bir nəfər var idi, Uttab ya Əttab ibni Useyd. Dedi, mən şükür eləyirəm ki, özü azad idi. Ya bunu o ələ keçən qənimətlərdən idi ki, belə deyim, əsir düşmüşdü, sonra bunu azad eləmişdilər. Yəni, bu, belə deyim, əsir düşmüşdü, onun ki, azad olmuşdu, dedi ki, mən Allaha şükür eləyirəm ki, atam bu günü görmədi. Sonra bir nəfər vardı, Haris ibn Hişam. Dedi ki, görən Peyğəmbərin bir normal simada olan səhabəsi yox idi, bu qara rənglini gətirdilər, əzan verdi. Ayə nazil oldu, ya əyyühən nas, ey insanlar, inna xələqnakum min zəkərin əvonsa. Biz sizi bir kişi və bir qadından yaratmışıq. Və cəalnakum şüubən və qəba ilə. Sizi bölmüşük məntəqələrə, kəndlərə, qəsəbələrə, şəhərlərə. Buna xatır li təarəfu. Nəinki o bundan üstündür, bu ondan alçaqdır, aşağıdır, xeyr. İnnə əkrəməkum indəllahi ətqakum. Allah yanında hörmətli olanınız, təqvalı olanınızdır. Rəngin fərqi yoxdur ki. Qara dərli, ağ dərlinin fərqi yoxdur ki. Ayə nazil oldu, bunların bütün ölçü vahidlərin hamısını kənara atdı. Ərəblərdə tayfa məsələsi, qəbirlərin hətta ziyarət eləyəndə kimlərin qəbri çox idi qəbirsanlıqda, ondan iftixar eləyərdilər. Hansı sırada qəbirlər kimlərə məxsusdur, iftixar eləyərdilər. Quran deyir, inna əkrəməkum indəllahi ətqakum. Qəbirsanlıq olsun, ticarət obyektləriniz olsun, minikləriniz olsun, evləriniz, tayfalarınız, məntəqələriniz, qəsəbələriniz fərq eləməz. Heç biri ölçü deyil. İnnə əkrəməkum indəllahi ətqakum. Allah yanında bunun dəyəri, Allah yanında hörmətli olmaqdır. Bunların heç biri hörmətdən hesablanmır. Həzrət Peyğəmbər Zilhəccənin təqribən 11-i, 12-si, 13-ü minada bir xütbə elədi müsəlmanlara. Və xütbəsində elə bu mübarək ayənin gəliş formasında Əyyühən Nas dedi Peyğəmbər. Əyyühən Nas. Əla innə rabbəkum vahidun və innə abakum vahid. Ey insanlar, sizin Allahınız da birdir, sizin ata-babalarınız da eynidir. Əla la fəzlili ərəbiyyin əla əcəmiyyin, vəla li əcəmiyyin əla ərəbiyyin. Biləsiz, nə ərəb əcəmdən üstün deyil, nə əcəm ərəbdən üstün deyil. Filan kəs ərəbdəndir, filan kəs əcəmləndir, bu üstünlük məsələsi deyil.
Ey insanlar, biləsiz, inna rabbakum vahidun və inna abakum vahid. Sizin Allahınız da birdir. Sizin atalarınız da eynidir. Əla la fəzlə li arabiyyin əla əcəmi və la li əcəmiyyi əla arabi. Nə ərəb əcəmdən üstündür, nə əcəm ərəbdən üstündür. Və la li əsvədə əla əhmər və la li əhmərə əla əsvəd. İlla bit təqva. Nə o qırmızı rənglilər, biraz o qızla çalan rənglilər, buğday rənglilər, nə qara rənglilərdən üstündür, nə qara rənglilər, dərillər bunlardan üstündür. Bunun heç bir ölçü vahidi deyil. İlla bit təqva. Yalnız və yalnız təqvalılar Allah yanında hörmətlidir. Kim kimin oğludur, kim kimin övladıdır, kim hansı məntəqədəndir, kimin rəngi necədir? Peyğəmbər minada müsəlmanlara dedi, bunun heç birini hesaba gətirməyin. Ölçünüzü itirəcəksiniz. Dəyər verməli şeylərə dəyər verə bilməyəcəksiniz. Dəyər verilməməli şeylərə dəyər verəcəksiniz. Əgər insan insanlığa dəyəri təqva ilə verməsə, Quranın bu düsturu ilə verməsə, Quranın bu göstərişi ilə verməsə, dəyər verilməli şeylər dəyər verilməyəcək, ayaqlar altında qalacaq. Dəyər verilməli şeylərə dəyər verilməyəcək, hörmətsizcəsinə yanaşılacaq. Dəyər verilməyən şeylərə çox dəyər veriləcək. O da cəmiyyətdə bir ədalətsizlik prinsipi yaradacaq. O da cəmiyyətdə böyük fəsadlara səbəb olacaq. Əgər bir dəyər veriləcək vasitələr, dəyər veriləcək şəxslər dəyər verilmirsə o cəmiyyətin arasında rivayətlərdə var. Allah o cəmiyyətin ruzisini kəsər. Allah o cəmiyyətə bəlasını nazil eləyər. Allah o cəmiyyətə bəzi rivayətlərdə var yağış yağdırmaz. Bərəkətin nazil eləməz. Oradan bərəkətin çəkər Allah. Əgər dəyərli şəxsiyyətlərə dəyər verilməsə, dəyərli məsələlərə dəyər verilməsə, əgər insan təqvanı həyatında ölçü vahidi götürməsə, bu düsturla qiymət verə bilməsə, bütün verdiyi qiymətlər əks olacaq. Dəyərsiz varlıqlara da, lazımsız dəyər verəndə, görərsən ki, o insanlar cəmiyyətdə çox hadisələr törədirlər. Ələ həl bəlləxtu, Peyğəmbər burada, ay müsəlmanlar, mən bunu sizə çatdırdımmı? Qalu nəəm, hamısı dedilər, bəli, ya Rasuləllah. Qal, Peyğəmbər buyurdu, liyubəlliğil şahidul qaib. Liyubəlliğil şahidul qaib. Bu sözümə şahid olan müsəlmanlar, burada olmayan müsəlmanlara mənim bu hökmümü çatdırsınlar. Ərəb nə əcəmdən üstün deyil, nə əcəm ərəbdən üstün deyil. Nə buğdayı rəng qara rənglidən üstün deyil, nə qara rəng onlardan üstün deyil. İlla bit təqva, yalnız və yalnız Allah yanında dəyərli olmaq, təqvalı olmaqdan ibarətdir. Mütəala Allah Hucurat surəsinin 13-cü ayəsində insanlara ya əyyühənnas, bu məxluqlara insan adı verərək bu cür müraciət eləyir. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu.